Sağ olsun. Məsəd xanıma söz verəm. Məsəd xanım saatində problem var. Salam, Qurban bəy, Badə xanım, bütün uşaqları, kadroda olan və izləyənlərin hamısına salamlayıram. Mən bugün eşidəndə özüm də şoka düşdüm ki, kimə Badə xanıma qarşı bunlar bu hərəkət ediblər, amma siz özünüz o gün mənim videomu paylaşdınız, Qurban bəy. Minnətdarım sizə və bunu oğlu nətər çəkdi bilmirəm. Amma 21-ci ildən bəri mən sizin proqramlara çıxıram, bütün proqramlara çıxıram və heç kim mənim göz yaşımı görməmişdi. Göz yaşımı görüb, səsimi eşitməyən təkcə mənim kiçik oğlumuydu. Amma bunlar nə görə məni saldılar ki, mən qışqırır, fəryad edirdim. Qurban bəy, bunlar üçün biz insan deyilik. Biz insan deyilik. Onlar bizi eşitmək istəmir, heç eşitmirlər də. Mən gedirəm ora, ildə bir dəfə gedirəm, produkt aparıram. Hələ heç soruşmurlar nədir, nə deyil, çəkisinə baxmamış. Kimə gəlib, kimə gəlib, biləndə o şey dedilər, bunu biz qəbul eləməyəcəyik. Nə qədər dedin, nə vardın, qəbul eləməyəcəyik və səlam. Mən orada səhədim, pisləşim. Nə deyib qəbul eləməyəcəyik, anlamadım. Prosto qəbul eləmirik. Mən əmr almışam. Mən əmr almışam. Əmr də verən Babək İskəndərovdur. O İsmailin qulağını vurub bir vaxtlar partladan adamdır. Nə qədər dedim, nələr dedim, yalvarırdım az qala. Dedilər ki, yox, əssalam, biz qəbul eləmirik. Orada iş mən İsmaildan 5 dəqiqə otur və mənlə danışamadım. Mən buradan ədliyyə bölməsinə, potensial xidmətə, prokurorluğa üzümü tuturam. Bunu yoxlamaq çox asaqdır. Bütün orada video kameralar var. Kameraları gedin, axtarın, yoxlayın, görün mən neçə dəqiqə İsmaillə danışmışam. Mənim ürəyim gedirdi, yıxılırdım. Təzdən gələn İsmail, özümə gəlirdim, İsmailin özünə baxırdım. O da hətta bir dəfə də işarə elədim İsmailə güzgü üç arxasından, əlimlə belə-belə. O başa düşmədi. Bu da indi mazən gələndə dedim qədəm, gözümdən elə qızılcımlar çıxırdı ki, mən heç nə görmürdüm. Qurban bəy, mən biləm, bu ucu cinayət məsuliyyəti daşımalıdır bu adamlar. Mən orada xuşumu itirirəm. Mən özümə gələndə ucu mən görürdüm ki, Rəhman yanındakı uşaq bəni gerpəkləyir, ambulans qışqırır. Özümə gəlib otururam, oradan İsmailin səsini eşidirəm ki, həkim, həkim. Başımı yavaş-yavaş qalxızanda o Səbuhi dediyim adam düşüyə yaxınlaşıb deyir, nə aferisti yeriyirsən, ölüb eləmirsən ha. Nə olubdur ki? Axsa küt uşaqları gözünlə görəm. Və belə də ki, nə qədər dedim, o hər dəfə o vurguladı ki, mən əmr icra eləyirəm. Və salam, nə eləyirsən elə. Mən o İsmaildən danışamadım. Oradan çıxandasa, mən dedim ki, mən yazacağım hər yerə. Dedi, lap Allahın özünə yaz. Dedim, mən bu produktları alarım. Mən o dəfə Xural TV-də dedim. Mən burada da mən hamıdan üzr istəyərək deyirəm. Çox üzr istəyirəm. O məzəli bir qey səyahı əlinlə bir işarə elədi ki, mənə nə? Apar zibirliyə at. Qurban bəy, bəlkə onlar elə yeməkləri zibirliyə atırlar. Mən elə imkanlı adam deyirəm. Mən onu qəpik-qəpik yığıram, düzəldirəm. Oğlumun yanına göndərirəm. Onlar üçün o yemək döyürür. Onlar o yeməklərə həsrət qalsınlar, öz evlatlarından bir elə yeməklərə həsrət qalsınlar. O yeməklərin yaradan çox iyiləndi biz gələnə gəncəyə, çünki heç nə qəbul eləmədilər. Və mən təzədən çölə çıxanda da o həbsxananın o bayır tərəfdə yer yoxdur adamlar gözləyir, mən ora çıxanda da gözümü pis eləyirdim. Orada kimsə məhbus yanına gələnlərdən təcil yardıma zəng elədilər. Bunu da yoxlamaq hasadı, ay Baş prokurorluq, ay Ədliyyə Naziri, kim zəng edib, kimin telefonuna zəng olubdur? Təcili tibbi yardım gəlib, ilk yardımı həyatda elədi, iyrəni orada vurdular. Nə gözləyirsiniz siz bunlardan? Hə, o da orada çıxanlar dedi ki, mən eləmişəm, yaxşı eləmişəm, əmr, əmr olunub, mən əmr buluyam. Kəmran Əliyev, siz məni öldürməkmi istəyirsiniz? Bax, 10 ayınız tamam olubdur. Sizlə görüşdük, siz dediniz nəsə eləyəcəm. Ortada heç nə yoxdur. Polislər də indi uşaqlara qulaq asıram, ürəyim ağrır. Deyirlər ki, xain var idi bir dəfər. Xain nədir? İsmaili seçibsiniz siz. Tərtərə aid olmayan
məni seçibsiniz? Qasım Məmmədov, niyə məni zəlil qoyursunuz? Mən apardığım meyvə tərəvəzin üzünə mən həsrətəm, mən onları yeyə bilmirəm. Mən İsmailim üçün aparmışdım onu. Onları da eylətdiniz, qırqırtdınız. Siz məni öldürməkmi istəyirsiniz? Bir dənə dokument nədir açıb oxumusunuz? Mən İsmailin bütün sənədlərini oxudum. Orada bir dənə vətənə xəyanət, bir dənə zorakılıq, bir dənə, bilmirəm, o qoyulan 13 dənə maddənin, 12 maddənin biri də yoxdur orada. Siz nə istəyirsiniz mənim evladımdan? Məni öldürmək istəyirsiniz, kişi kimi çıxın qabağıma. Məni vurun, öldürün də. Qədər olmaz axı. Vardə xanım, öldürün, məni öldürün. Kişi kimi çıxın bunu eləyin ki, bax, bunu eləyirik bircə səsinizi kəsin. Mən hara gedim, nə qədər yazım? Məndən çox yazan yoxdur. Məndən çox qurumlara yazan yoxdur. Gündə yazıram. Bütün elektron məktublar, bütün e-mail hamısını yazıram. Nə olsun ki? Gəlmişlər, oğlum dedi, yuxarıdan gəlmişlər. Bizi borçlu çıxartdılar ki, mamam həddən artıq çox produkt gətirmişdi. Dedim, deyirəm, bir kamaz yemək gətirmişdim. Prosto nə üçünsə bir taksinin bagajına yerləşmişdi. Nə istəyirsiniz siz bizim? Bunu yalnız o qədər bir çətindir yoxlama. Əgər bunu baş prokurorluq bunu açıb yoxlaya bilmirsə, ki, kameralarda görüntü nədir? Deməli, siz heç nəyə yaramısınız. Siz mən ananı öldürmək üçün əlinizdən gələn eləyirsiniz. Mən nə qədər danışım, nə qədər kanallara çıxım, çıxıram, deyirlər ki, hamısı vətən xainində, onların kanallarına çıxmayın. Və yaxşı, vətənin qulluğunda duranlar kimdir? Onlara da yazıram, onlardan cavab yoxdur. Kimə deyim mən dərdimi? Mən axırıncı çörək puluma kimi qoydum, gəldim orada, nə istəyirsiniz? Yollara verdim, produktlara verdim, produktların yarısı getdi, sizin balalarınız o iylənmiş ətlərə, meyvələrə həsrət qalsınlar. Bəs mənim balam yazıq döyülür. Nəyə görə bilsəydim ki, o erməni öldürdüyünə görə, yata ki, özü bilsəydi ki, bunu erməni öldürdüyünə görə o gedib həbsxanada yatacaq yedi. Səsini də heç kimi işitməyəcək, deyər ki, öldürmürəm. Kim nağarır qarşısın? Və uşaqlar dəvzən geliyən, dedi ki, müharibə vaxtı, həddən artıq çox adam öldü. Qurban bəyim, mən bunu dəfələrlə demişəm. Müharibə başlayan gün İsmail Mazən gəldi, mama, dayanmadan prezidentə məktub yaz. Murov tərəfdən getməsinlər. Orada başdan ayağa minalanmış yerlərdir. Hamı orada öləcəkdir. Mən minlərlə məktub yazdım. Dayanmadan yazırdım. Sutkalardan yazırdım. Ən çox ölən də orada oldu. Çünki məktublar təqdim olunmadı. Çünki xəyalət burada oldu. Üzr istəyirəm. Xəyanət burada oldu. Tərtərdən başqa 44 günlükdə xəyanət orada oldu. Evlatlar, o Azərbaycan oğulları orada öldürüldü. Sonra nə lazımdır demək? Xəyanəti mənim elədim, mənim oğlum elədi, yoxsa siz elədiniz, başda oturanlar. Elə prezidentin özünə xəyanət eləyənlər birinci sizlərsiniz. O Qasım Məmmədov təyin edir ki, araşdırırsan, hələ ki, heç bir araşdırma getmir. Çox xoşuma gəlir bu mənim... Fəryadımı has kanal göstərirsə, bütün kanallarda yazırlar ki, istintak davam edir. Davam edirsə, babalarınızdan çəkin mən çəkdiyimi. Heç nə demirəm. Bir dənə iş getmir, heç nə getmir. Heç birisi də davam eləmir. Bunlar bu işi bu qaydada bağlayıblar, xalq bilməlidir. Bunlar çalışırlar ki, şəxsən sizin oğlunuzu içərdə saxlamaqla və əlavə olaraq bilirsiniz də, tərtərə qədər 2-3 partiya 5 nəfər 5 nəfər tutublar, onları da içərdə saxlamaqla. Sübut eləmək istəyirlər ki, doğrudan da bu xalq ermənilərə seksual xidmət göstərən xalqdır. Xanlar bəliyib bu xalqın namuslu, şərəfsiz xalq olduğunu kişi kimi sübut eləmək üçün axırıqda döyüşür. Halbuki mən o işləri də araşdırmışam, əzizim vətənilər, o işlərin heç birində sübut yoxdur. Sübut deyilən şey yoxdur. Cinayət məcəlləsinin 274-cü maddəsi ilə istər hərbi prokurorluğu, İstərsə DTX-nın apardığı işlərin heç birində sübut yox, dəhşət budur. Söhbət tərtərdən getmir. Mən hüquqşünas kimi sizə deyirəm. Mən araşdırmışam bu işləri. Son 2-3 gündə bizim efirdə çıxış eləyən bir müəllimi var idi. Onu oğlunu tutublar ki, İran nə bilim, hansı qəzətinə dövbət şey ötürüb, xəbər ötürüb, neyinibdir. Adım demək neyinib əsləm vətənlər. Adam İranda fəaliyyət göstərən bir qəzetlə əməkdaşlıq edir. Necə ki, kimsə BBC ilə, kimsə Azadlıq Radiosuna əməkdaşlıq edir. Necə ki, buraya Azərbaycandan bir çox vətəndaşlar bizlə əməkdaşlıq edirlər.
internetdə yayılan, sosial şəbəkələrdə yayılan informasiyanı götürür, qoyur orada həmin o sayta. Bu metod, xəbərləşmə metodu Azərbaycanda saat işlədənlər hamısına gözəl məlumdur və bu da hamıda belə işləyir. Oradan buradan götürürlər, göyə daygəsinə xəbər topaylı ilə qoyulur gedir ki, tək saytları oxunaqlı olsun, maraqlı olsun. Mən özüm dostlar, görürsünüz ki, hərdən müxtəlif kanallarda yerdən materialları, saytları mən bugün sizə göstərdim, inisiyatı göstərmək üçün hazırlamışam. Sizə göstərdirəm ki, bilirəm ki, ola bilsin sizin vaxtınız olmayıb, görməmişsiniz, gözünüzdən yayınıbdır. Mən özüm məsləhət bildiyim, yəni diqqətə çatdırmaq istədiyim məlumatları harada görürəm, sizə təqdim edirəm. Bu demək ki, onları işləyirəm. Görüşmədim. Təsəvvür edin, ümumi sosial şəbəkdə yayılan məlumata dövlət sirri adını qoyub adamı həbs ediblər, 18 il iş veriblər adama. Bu bilirsiniz nə deməkdir? Genosidin buyunuzu olmur ki, belə olur da, mən 98-ci dəfsə olanda niyə deyirdim ki, mən özümə qarşı olan bu şeyi genosid hesab edirəm? Mən görürdüm ki, Heydər Gorbacov gələndən başlayıb bu xalqı müxtəlif metodların qırmağa, dağıtmağa, qaçırmağa torbaqlardan. Azərbaycanı boşaldırlar. Boşaldırlar Azərbaycanı. İndi Məsləhət xanımın oğlunu bir baxın. Gör nə qədər ləyəqəsi alçaq adam olasan ki, nə qədər bu xalqın düşmən rejimi olasan ki, ana neçə kilometrdən dişi ilə, dırnağı ilə, ailə oradan buradan pul tapıb 5 qəpik qəpiyi onun yardımı ilə uşağına yemək gətirir. Yemək qəbul eləmirlər. Bu hansı qanunda var? Sən normal bir dövlətdə olsaydı bu hadisə, Məsəd xanım mən o günləri efirə verirdi, ağlı-ağlı danışırdı oğluyla, indi danışdı, eşitdiniz. Normal bir dövlətdə olsaydı, dərhal baş prokurorluq, dərhal işə keçərdi, çağırardılar, yoxlardı, araşdırardılar. O, Cəzətəvə məsələsinin rəisində mavin it balası kimi qovardılar, həbs edərdilər, dəhs verərdilər, ya sən milləti doğramısan sən. Cinayət məcəlləsinin 206-cı maddəsi var, dostlar. Kütləvi informasiya vasitələrində yayılan məlumatlar cinayət işi qaldırmaq üçün əsasdır. Sadəcə olaraq, efirdə gördüyünüz bu danabaş ki var, bu adam yerində deyil, dostlar. Azərbaycan Respublikasının baş prokuroru vəzifəsində bir danabaş eşşək əyləşib. Uzun qulaq. Eşşək demək biraz yaşı sıxılır. Uzun qulaq. Efirdə görür, bu adam uzun qonaqdır, bunda kirli ləyəqət yoxdur. Bu adam özü ləyəqəsi gədədir deyə, buna adam yerə sayan yoxdur. Adam yerə bunu sayan yoxdur, çünki şəxsiyyət yoxdur, böyülür. Bu adam maşennikdir, bu xırda oğrudur, bu 200 bin dolar rüşvət aldı, usulub olunan bir adamdır, əzən vətənlər. Sonra mənə evət bildirilər ki, sən niyə bunu təhqir edirsən? Mən bunu təhqir edəmirəm, bunu layiq olduğu adı deyirəm buna. Azərbaycan Respublikasının prokurorluğu işləmir. Ölkədə qanunlar işləmir, ölkədə məhkəmə işləmir. Bax, bunların başına oturanlar deməyək, eşşək uzun qulaq. Adam belə işləməz ki, dostlar. Adam adamdırsa, onun qanunda göstərilən səlahiyyətləri və vəzifələri var, onu icra edir. Yalan deyirəm, deyən qurbasına yalan deyirsə, yalan danışırsa, göhdən atırsa. Məsəd xanım dedi, hamımız eşitdir. Qanunu pozublar, ana övladını yeməyə aparır türməyə. Yemək götürmürlər. Gəpar Azərbaycaniya, mənə əmr verib, əzəb edirəm və salam. Niyə deyir əzəb edirəm? Çünki bilir ki, bu eşşəklər hamısının başında bir başı uzun qurak dayanıbdır. Bunlara belə bir, belə deyə sərbəst edir ki, nə istəyirsə eləyin? Nə istəyirsə eləyin? Eşşəyə xaricəm, saxlayın ekranda, rejissor, xaric edirəm. Eşşəyə xaricə dəsin, axirədə qalsın bizim ekranda. Millət görməlidir ki, onu kimlər idarə edir? Və salam. Sultan Bey, ora bir də nəyə görə getmişdim, siz vəkilsiz, siz bilərsiniz. Oğlum dedi, 7 il, 3 ayım tamam olubdur, mən ciddi rejimdən ümumi rejimə keçmək üçün. Və mən buna görə o özü gedib, Babək adlı adamın qəbuluna düşübdür, baş prokurorluq yoxlasın bunu, jurnalda qeyd olunubdur. Babəkdən danışıb, Babək deyibdir ki, yaxşı, anan gəlsin, danışarıq. Ana gəlir, o da izdivasiya, kak smog. Onun arxa kapıda qaçdığını da, maşına minib qaçdığını da gördüm. Geçsin.
Anlamadım siz dediğinizi. Oğlunuz gedib Babəkin yanına nə deyib? Deyib ki, ümumi ciddi rejimlər ümumi rejimə keçmək üçün uca 7 ili tamam olubdur. Ərzə keçə bilər. Bu da deyib, anan gəlsin. Bu, yaxşı, anam gələcək, amma çox saxlamayın, anam biraz ağrıyır. Deyib, yaxşı gəlsin. Ana niyə gəlsin? Mən də getmişəm ki, ana ilə danışsın, sağ olsun, danışdı. Təhqir elətdirdi, alçaltdırdı. Məsəd Doğrundan... Bəli. Ay Məsəd xanım, oğlunuzun rejimini dəyişdirməsi üçün siz niyə getməlisiniz həbsxanaya? Mən başa düşmədim. Bu, helə istəyibdir. Babək adadan helə istəyibdir. Babək istədiyiniz... Siz getməmişdən qabaq gələk məsləhətləşərsiz kimdənsə. Öz bildiyiniz edir, siz belə duracaqdır. Nəysə. Nəysə. Çox təəssüf.